Burada Adil Ələsiyyə mənim düzü ilk dəfə onun sıxına baxırdım və bunu uzun müddət təqiblərə də məruz qalıqdılar. Amma son zamanlar, yəni fəal şəkildə Azərbaycan mediasında öz səsini qaldıran jurnalistlərdən bildirir. Yaxşı təhsil irəli sürdü, bəlkə də çox uzun diqqət vermədik. Yəni biz canlı müraciətlərə mətbuat sorusu dərhal reaksiya verir. Bir məmur müraciət edir ki, məni şantaj edirlər, məni belə deyirsiniz ki, jurnalistlə təqib edir, ona dərhal reaksiya verirsiniz. Başqa bir vətəndaş, adi vətəndaş, başqa bir jurnalist müraciət edir, başqa bir cəmiyyətin digər nümayəndəsi müraciət edir və onlara dərhal reaksiya verilir, bundan əvvəl tədbir görülür. Amma o, yaxşı bir ideya qaldırdı. Biz dili olmayan dəyərlərimizin müdafiəsində də mətbuat şurası iştirak eləməlidir. Nədir dili olmayan dəyərlərimiz? Ana dilimiz, Azərbaycan mənəviyyatı, Azərbaycan mədəniyyəti,